Yoxdur da, yoxdur. Elə bil bu həkim bu xəstəxanada işləmir. Həkimi Xuramanın palatasında axtarırsan? Al. Əgər mənə bir şey olsa, Rüstəmə verərsən bunu. Ehtiyatlı ol. Qoca türkülərin nə eləcəyini bilmək olmaz. Bu həftə Qadirin 40-a çıxsın. Adil ilə Şəbnəmin şan qoyacaq. Toy toya qarışacaq. Çıxaq bu qaramatdan. Nə? Adil ilə Şəbnəmi? Bəs bilmirdin? Ailədən uzaq olanda belə olur da. Heç nədən xəbərin olmur. Solmaz! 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 Həkim! Həkim! Solmaz! Solmaz! Nə oldu sənə? Nə oldu? Solmaz! Nə oldu qızıma? Bilmirəm. Sən dünənin uşağı bizlə oyun oynayırsan. Qızım hardadır küçük? Nə edəmsən qızıma? Sənin canın bizim əlimizdədir. Mən sizin dilinizdən danışım, yoxsa öz dilimdən? Mən sənin dilinizi qıddəyindən çıxartaram küçük. İndi çağır. Çağır Nikolay köməyə. Çağır. Haradadır Leyla? Bugün səni öldürəcəm. Sabahsa Nikolayı. Nikolayı bir dəfə də olsun görmüsən. Qızını qaytarmaq üçün onun borcunu ödəməlisən. Sizin azadlığınız mənim əlimdədir. Atam nə eləmişdi sənə? Atan ölməli idi. Öldü. Bu oyunun qurbanı sənsən. Hacı, bütün olanları mənim üstümə atma. Bu işdə bir uduzan varsa, o da mənim. Nə demək istəyirsən, Behram? Gədənin sözünə inanırsan? Həqiqətə inanıram. Yaxşı adıma düşürsən, Adil istəyirsən, hə? Hı, nədir ki? Sən deyəsən, bizim başı xarab olub, ha? Bilirsən, nə danışırsan sən? Nə danışıram ki? Adil istəyirəm nədir? O, sən xalan oğlu deyə, heç utanırsan sən. Axır ki, bugün də gördük. Parçalandılar. Amma Fikrət bunların qisasını mütləq alacaq. Almağını alacaq. Amma o birdir. Bir müddət gözləyəcək. Gözünüz aydın, nəvəniz olacaq. Təbrik edirəm. Nəvə? Nəvəm olacaq. Nəvəm olacaq, qızım. Dayı olacaq sənə, dayı. Bilirəm. Necə yəni bilirəm? Sən də qızınla maraqlansaydın, bilərdin. Deməli, qardaş-bacı birləşin məndən gizlətmişsiniz, hə? Nə olar? Canınız sağ olsun. Nəvəm sağ olsun. Əsas odur ki, Kamilin ocağından nəvə səsi gələcək. Bildiyimə görə, içkiliymiş. Aralarında münaqişə olub. Amma izahatda belə yazmıyor. Rəşad. İlanın ağzından zəhər götürəndi. Deyəsən, içəridəki yekə başda izahatı başqa cürə verib. Rəşad, ilanın ağzından zəhər götürəndi. Deyəsən, içəridəki yekə başda izahatı başqa cürə verib. Bir müddət buralarda görünməsəm yaxşıdır.
Hələlik sən də ortalıqda görünmə. Bəhrama da yaxın durma. Bəhram artıq uçurumun kənarındadır. Yıxılır. Adam axtarır ki, ondan yapışsın. Bir evə bax, xeyr dua ver. Mənə lazım deyil. İstəyir lap dirəyi qızıldan olsun. Mənim öz evim var. Apar məni evimə. O evdə təmir gedir. Nə? Kim sənə ixtiyar verib, məndən icazəsiz mənim evimin daşına toxunmursan? Ay bacı, sənə qurban olum. Hələ bir gəl keç evə bax, bəlkə elə bəyənəcəksən. Gör nə gözəl evdir. Mənə Kamilin evindən başqa ev lazım deyil. Həmişə evimdə şeyində. Bura mənim evim deyil. Sənin dövr oğluvundur. Bu insaba evləndirməyəcəksən, hə? Bəs harada yaşamalıdır? Hə də, gəlinləvi hara gətirəcəksən, ay bacı? Mən harada, gəlinlərim də orada. Torbada bir şey var da, Adilə başa düş. Təzə ev, təmir. Bunu istəmir də. Sabah apar məni evimə. Görüm, ustalar orada nəyə neyirlər. Hay bacı, sənə qurban olum. Hələ bir bu evi gir, gəz, gör. Ondan sonra gedərsən də o bir evə. Ustalar qaçmır ki. Baxsa olmaz da buradadır. Yaxşı, gəl. Gəl, gedək. Nə dedin elə razılaşdı? Dedim, torbada bir şey var. Gəlin, gələcək. Dedim, Adil hazırlaşır. Sənin başın xarabdır. Bilmirsən, nə desən ağlına batır. Saxlaya bilirdiniz onu. İndi onun dərdi azar, ancaq sən evləndirməkdir. İşə düşdük də. İndi də bu hava başlayacaq. O qız belə, bu qız belə. Onu da tapmışsan da. Deyərsən, söhbət də bağlanar. Nə tapmışam? Bəs Şəbnəm? Nə Şəbnəm? Elə mən də onu soruşuram da. Sən Şəbnəmi istəyirsən? Həlami, sən deyəsən anamla, xalamla bir yerdə çox olursan. Bir də belə söz danışma. Tanmırsan? Bəs xalam deyirsən Şəbnəmi istəyirsən, Şəbnəm də səni. Bir də belə söhbət eşitməyib. Bu barədə bir də belə söhbət olsa, özün ver cavurlarını. Mənə gəlib çatmasın. Yaxşı da, daha nəyə səbləşirsən? Arvadları bilmirsən ki, ancaq söz söhbətləri belədir. Amma anam sənin üçün qız tapıb deyəsən. Köhnə məhəllədən. Bilmirəm şimdi, amma öyrənib deyərəm. Demə, bilmək istəmirəm.
İşler çok pisdi. Quyruğu qapı arasında qalıb tülkünün. Rəşad çağırmışdı. Deyəsən əməlli başlı qanın qaraldıb. Qalib zatda nəsə yazıb. Yox, bilmirəm. Fikrət məni yanından uzaqlaşdırdı. Keysi götürüb getdi. Deyəsən qaçır. Bunlara yaxşı bir on qurma lazımdır. Mən yerini öyrənməyə çalışacağım. Məni bura niyə çağırmısan? Telefonda dedim ah, sənə sürprizim var. Haradadır Leyla? Gələcək. Vaxtı var. Hanı mənim qızım? Hər halda səndən etibarlı əllərdədir. Ağzını danışığın bil. Sən kimsən ki, mənlə belə danışırsan? Bəhran. Mən atasını öldürdüyün adamam. Bəs sən kimsən? Düzdür. Her şeyiniz vaxtı var, tələsmənim. Vaxt gələr, səni də göndərdirəm atan yanına. Bax, bunu bacarmayacaqsan. Var dövlətə görə oğlunun qatını bağışlayan, günahsız oğladını həbs etdirən adam onu bacarmaz. Kəs səsimi! Səni heç vaxt bağışlamayacaq. Son nəfəsimə qədər sən mənim düşmənimsən. Amma indi sənə yalvarıram. Qızımı burax, getsin evimə. Sonra necə istəyirsənsə gəl danışaq. Düzdür. Biz sənin ömürlü düşməniyik. Çünki sən mənim atamı öldürmüsən. Amma sənin yanındakı ilandan xəbərin yoxdur. Gözü vas ətrafa yaxşı-yaxşı bax. Mənim sənin nağıllarla qulaq asmağa vaxtım yoxdur. Haradadır Leyla? Tələsmə. Sənə hələ bir sürprizim də var. Diqqətlə bax. Düşməni yaxşı-yaxşı tanı. Əlindəki Kristinan keysidir. Nə bilirsən, inanacağım. Mən Kristinanın əlində keysi görməmişəm. Nereden bilim ki, düz deyirsən?
Bəlkə yalan deyirsən? Orasını özün bilərsən. Amma bir fikirləş. Fikrət niyə oteldə gizlənir? Hara qaçır? Qaçır. Fikrət. Bu oteldədir. Burada. Cəhənnəm olsun ki. Mənə qızımın yerində. Yığışdır onu. Bugün buradan ya sən sağ çıxacaqsan ya da mən. Haradadır qızım? Haradadır Leyla? Arxamda. Leyla. Mən elə bilirdim. Qızım. Mənə qızım demə. Sənin qızın olduğuma görə xəcalət çəkirəm. Leyla. Yaxın durma mənə. Bizim düşmənimizdir. Mən ona yox. Mən sənə inanıram. Harda nə danışmışsansa hər şeyi bilirəm. 105-ci otaq. Fiziksən fikrəti bir də görməyəcəksin. Bağışla. Kim səni bağışlayacaq? Qalib? Anam? Yoxsa Qadir? Gözümün qabağında oğlumu vurdular. Sən isə əsl Qadir kim olduğunu bilə-bilə günahsız oğlumu həbsxanaya yatdırdın. Niyə? Çünki sən Fikrətdən qorxdun. Sən Bəhram Fikrətdən qorxdun. Onlar bizim ailəmizin düşmənləridir qızım. Sən onlara inanma. Sənin özündən başqa düşmanın yoxdur. Bizim də düşmanımız sənsin. Əgər bir az vicdanın varsa gedib hər şeyi itiraf eləyəcəksən və oğlu cəhənnəmdən çıxartacaqsan. Bizdən də uzaq dur. Başa düşdün mən? Uzaq dur bizdən. Qızım, Leyla. Leyla. Qızım. Gəl. Bəs Fikrətin bu evində müsaitdə çıxdı. Nə var burada? Bilmirəm. Nömrəli demək bunlar təmiz deyirlər. Bəhram Fikrətin adına yazılıb. Adlarına pul köçürülüb.
külü saxlamışlar. İmza Kristina Nikolayevna. Bunlar qasaqmalçılıqla məşğul olmuşlar. Daha elimizdən çıxa bilməzlər. Bəli, istədiyiniz kimi Fikrəti izlədik. O bağ evindən çamadanlarla çıxdı. Otelə getdi. Bir saat keçməmiş Bəhram da gəldi. Bizim uşaqlar otelin qarşısındadır. Lap yaxşı. Sən bir-iki nəfər götür, ged ora. Gözdən qoy. Çalışın aradan çıxmasın. Mən indi həbs orderi alıb gəlirəm. Aydın rəif. Yox ya Səlmə bacı, vallahi yox. Adamın öz evi başqa şeydir. Heç cür öyrəşə bilmirəm bura. Elə bil qonağam. Qayıdacam evimə. Daha o səndən asılıdır da. Adili evləndirim, gəlinimi gətirim bura. Mən də qayıdım evimə. Allah qoysa, deyirəm ay Səlmə bacı. Sabah deyirəm Tünzaləni də, Solmaz da. Köhnə qonşulardan bir iki nəfərdir, götürüm, gəlim sizə. Üzüyü gətirim, taxaq barmağına, bir dənə şirin çayımı da içək. Da qız da bu il məktəbi qutarır. Başqa xəyal azada düşməsin də. Hə, ay, sağ ol. Rüstəmə sonra deyərsən. Dostlar, birdən nəsə olar aralarında. Ay, sağ ol. Elə biz özümüz, öz aramızda bu işi həll eləyik, qutarsın, getsin. 3-5 qohum məğrəbada yığışarıq. Qutardı, getdi. Allah xeyir versin. Allah mübarək eləsin. Sabah gün ortaya sizdəyik. Sağ ol, bacı, sağ ol. Gülzar, salam. Hə, mənəm. Hə, köçmüşük. Adil o evi təmir edətdirir. Vallah, nə bilim. İstəyirəm Adil evləndirim, gəlinimi gətirim bura. Səlmənin qızını. Hə. Sabah nişan aparacaq, elə ona görə sənə zəng elədim. İstəyirəm sən də orada olasan. Çox sağ ol, bacı. Sənin qızın üçün olsun. Sənin balona qismət olsun. Xoşbəxt olsun o da. Yaxşı, bacı. Yaxşı oldu. Sabah gözləyirəm, bacı. Oldu, can. Oldu. Sağ ol, bacım. Sağ ol. Sənin qızın üçün olsun. Sağ ol, sağ ol. Solmaz. Ay, Solmaz. Tünzalə. Hə, Solmaz anı bəs. Solmaz çöldə. Çölü yığışdırır. Necə yəni çölü yığışdırır? Bilmirsən, o hamilə deyil. Onun işləyən vaxtıdır. Şəbnəm anı bəs. Şəbnəm də yanındadır. Bir də daş daşımır ki. Elə anası ölmüş Şəbnəm görür də ağır işləri. Gəl otur. Hazırlaşın. Sən də Solmaz da. Sabah Səlməgilə gedəcəyik. Niyə? Adilə nişan aparacaq. Ay, bacı. Sən hələ o fikrindən daşınmamısan. Nə Səlmə, nə Röya. Qurban olum sənə. Sən kim, onlar kim? Adam alanda ailəsinə layiq olan qızalar da. Nə bilir ya, o Röya harada, kimlə, nə hoqqalardan çıxır? Elə dolduğun qızı aldı, qurban olum sənə. Adilə yaraşan qızı. Şəbnəm, xalana çay gətir. Zəri, vallah Adilə yaraşan qız elə Şəbnəmdir. Özün böyütmüsən də, bacın qurban. Biz anayıq, ikimiz də istəyirik, uşaqlarımıza yaxşı olsun. Bir də mənim səninlə Adildən başqa kimim var axı? Bəlkə sabah elə öldüm. Bar indi bilim ki, qızım öz bacımın gəlinidir. Başqalarının yox.
bir də ki Ayzəri. Gətirdiyin o yad qızı Şəbnəmdən artıq can yandıracaq sənə. Qurban olum sənə. Gəl bu daşı ətəyindən tök. Bunları baş göz eləyək. Sən də rahat ol, mən də. Hə, qurban olum. Tünsalə, mən nə dediyimi yaxşı bilirəm. Demirəm ki, heç nə bilmirsən. Deyirlər, məsləhətdə don gen olar. Deyirəm, bəlkə nəsə yadından çıxıb, yadıva salıram. Tünsalə, mən məsləhət eləmirəm. Sözümü deyirəm. Səlimə ilə danışmışıq, söz kəsmişik. Bitti. Şəbnəm Adilin tayı deyil. Onun da öz qisməti var. Sağ ol, valla. Bu da xala. Nə olub mənim qızıma? Röyada nəyə əskikdi? Bəlkə röya kimi hərtində bir gədəylə danışır, xəbərimiz yoxdur. Özün böyütdüyün qızdır da, öz əlindən su içib. Sən git süfrənin başında yadları oturt. Tünzalə bəsti. Nədir? Bizi özünə yaraşdırmırsan? Röya Adilə layiqdir, Şəbnəm yox. Qabağında qul olmuşuq, ey. Budur bizim dəyərimiz. Anası ölsün Şəbnəmin. Bəxtimiz yoxdur, ye elə. Görüm onun atasının heç qapısı açılmasın. Bizi sənə möhtac eləyir. Asa, heç utanmırsan sən? Nə danışdığını fikir verirsən? Mən evimin ən əziz tikəsini sənə sənin balığa yedirtmişəm, ey. O it oğlu sizi evdən qovanda mən gətirmişəm, ey, yanıma, ey. Pislik eləmişəm sizə, hə? Küçələrdə qalmışdın uşaqdan evimə gətirdim. Pislik elədim sənə. Nə istəyirsən? Hə? Bəsdir də. Mən deyirəm sən xalasan. Gələsən xeyir dualı verəsən. Sənin danışıqla bax bir. Sən də xalasan da. Görürəm necə sahib çıxırsan. Qabağında it olmuşuq da. Anabala nökərin olmuşuq həmişə. Sən də məni ayaqlağa gedmə, başımın üstünə Səlmənin qızını al gətir. Alarsan da. Anabala yiyəmiz yoxdur axı. Tünzalə bəsdir. Bəsdir! Mənim oğlumun xeyr işinə bəndi gətirmə! Xala, nə olub? Heç də! Ağlıyorsun. Heç. Sen git öz işinə məşğul. Daha da mənim adımı çəkirdi, eşidirdim. Şəbnəm, sən də mənə əsəbləşdirmə. Dur, çıx çölə. Nə xeyir işdir? Xalam nə danışırdı? Çətin o iş xeyir ola. Ölərəm, qoymaram. O röya ifritəsini xalan ancaq röyasında görər. Röya? Röyanı almaq istəyir Adilə? Hə, istəsin. Mənim qızımın üstündən keçsin, geçsin. Görsün, mən nə oyun çıxardıram. Ondan sonra bu evdə oturaram heç. Sən deyəm, mama. Kimi alır alsın da, çox hələ gözüm atır mənim o Adil üçün. Kəs səsini.
İndiyə qədər niyə oturmuşam onun dizinin dibində? Sənə görə. Sənin evin eşiğin olsun deyə. Yoxsa çoxdan çıxıb getmişdi. Zəriya bizi tutmalıdır. Ya da qurbağaya oxşayan qızı. Amma yox, qoymaram. Kül olmasın başına. Adili özünə bağlaya bilmədin. Amma mən bilirəm nə etmək lazımdır. Nə edəcəksən mənə? Qeyb adə deyəcəksən ki, Röyanı alma girən, gəl Şəbnəmi al. Yox. Mən onun şana gedəcəm. O evə də gedəcəm. Mən bilirəm nə edəcəm. Qeyb cəmatın evində söz-söhbət salacaqsan? Yoxsa xalamın yeri vuracaqsan, sonra da böyrünə düşüb evə qayıdacaqsan? Qoy nişanlansınlar. Qoy hamı bilsin ki, o qız nişanlıdır. Mən bilirəm onu Adilin gözündən necə salacaq. Onun nişanını qaytardıb, bütün qəsəbədə biabır eləməsən, mənə də tün zalə deməsinlər. Sən deyən, o qızdan Zərintacın qulağıma elə sözlər çatacaq ki, xalan özü gəlib mənə yalvaracaq, qızını oğluma ver. Bax, onda əsl üzümü onda görəcək sən xalan. Nə lazım, deyəm ama. Yenir səni. Lazımdır. Heyvan qızı, heyvan. Mən çəkmişəm, sən çəkmə barı. Alçağın, qumarbazın yekəsinə getmişəm. Heç olmasa sən normal adama get. Sən üçün eləyirəm də. Yenir sən, ay mama. Nə olur olsun da. Olmasın. İşidirsən, olmasın. Yaxşı yoluma düşdü. Bax, kimi dedin Allah qapısını açmasın. Nə danışsam? Məhlə söz demişəm. Nəsə məndən danışırdın, sonra dün Allah varsa, atasının qapısını bağlasın, açmasın. Nə qapı? Nə gec-gec danışırsan? Sən atan ölüb. Görün də qapısı olar. Nəsə söz gəlişi olub demişəm. Bəsdir. Durum gedim xalana göz aydınlığı verim. Oğlun nişanlayır. Yoxsa sonra qulağına bəzi sözlər çatar. Elə bilər adlarına mən söz çıxartmışam. Amin, amin, bəsdir bacı. Allah səni də babalarıma qismət eləsin. Sabah gözləyirəm ha. Çox sağ ol. Sağ ol. Zəri. Qurban olum, məni bağışla. Bayaq özümü saxlaya bilmədim. Adilə qurban olum. Allah onu xoşbəxt eləsin. Neynimi, məni qınama, mən danıyam axı. İstəyirəm balam Adil kimi oğlana qismət olsun. Qurban olum sənə. Bilirəm, hər an bir qisməti var, Allah bilər. Allah hamının balasını xoşbəxt eləsin, bacı. Hələ səndə danışmağa üz də var. Zəri, qurban olun, bağışla məni. Bilirəm, sən olmasaydın, o it oğlu öldürmüşdü indi bizi. Sən mənə sahib çıxmasaydın, mən də xəstəlikdən ölmüşdüm. İndi körpəmlə
küçələrdə qalmışdın. Zəri. Sən. Yaxşı, yaxşı. Neynəmişəm, borcumdur. Bacımsan. Küsmədin ki. Qəlbini qırmadım ki, nə olar. Allah, sən elə uşaqlıqdan belə səni. Aləmi qatırdın bir-birinə, sonra da gəlb özür istəyirdin. Sən mənə ana əvəzisən, Zəri. Hara belə gedirsən? Kitabxanaya. Kitabxanada nə işin var, bala? Gəl otur yanımda. Mən işə getməliyəm. Ay, bala, iş nədir? Dul gəlin sən. Hərənin ağzından bir söz çıxacaq. İşi nə inirsən? Məni bura ona görə gətirmişsən? Bura ona görə yığmışsan ki, cəmatın gözündən gizlədəsən? Yox, ey xalan qurban. Sən hamiləsən. Gərək evdə oturub, yaxşı yiyib içəsən, istirahat eləyəsən ki, uşağında salamat doğula. Mən elə dincəlirəm. Ay, qızım. Gedib stolozada çıxarsan, yıxılarsan. Uşaq tələf olar. Binərsən avtobusa, o boyda yoldu, yer verməzlər. Ayaq üstə sallana-sallana gedəcəksən. Ana, hamiləliyi mənə haram eləyəcəksənsə, gedirəm aborta. Dinmə, bacı, dinmə. İndiki cavanlara söz demək olmur. Qoy hələ bir ana olsun, onda bilər ana olmaq nə deməkdir. Onda yaxşı biləcək ananın yarançılığı nədir. Xala qurban, anan dedi səhər gedirik. Yox, hara? Yəqin yadından çıxıb. Heç öz də bilmir, neynir. Bugün belə deyir, sabah gedib başqa iş görür. Nə bilmi? Röyanı Adilə alıb. Səhər nişan aparır, amma bilmir nə yuvanın quşudur. Sən nə danışırsan? Bəs deyirdin Şəbnəmi alır. Röyü hardan çıxdı? Nə bilim. Hardan çıxacaq Səlimədən? Sən bilmirsən, hər gün buradaydı o. Elə ananın beynini də o doldurub. Qızını sırmağa adam axtarırdı. Sən Allah, o Adilin tayıdır. Adil bilir. Yoxsa onu da öz başından çıxardıb. Bilər də. Yoxsa bu arxancılıqla anan cəmatı zəng eləyib bura çağırmaz. Sən Allah qurban olum. Məndən eşitməmsən. İstəmirəm bacıyı aramızda söz olsun. Yoxsa elə bilər qızımı zorla Adilə vermək istəyirəm. Qurban olum sənə. İşini elə düz qoş ki, səhər gedə biləsən. Özün yaxşı bilirsən ki, Zəri nə dedi, olmalıdır. Bugün çıxıram. Yox, yox, mümkün deyil. Bəzi problemlər var. Bir müddət buralardan uzaqlaşmalıyam. Axşama kimi Təbrizdə olaram, Allah qoysa. Əmanət məndədir. Nə qədər lazımdır götürmüşəm. Yox. Yeni pasport gətirəcəklər, onu gözləyirəm. Pasportu gətirən kimi yola çıxıram. Narahat olma.
Narahat olma, necə danışmışıq, eləcə də olacaq. Kaçırsan. Rəşada nə danışmısan? Mən dostlarımı arxadan vurmuram. Sözü və açıqdır, Bəhram. Mən adam vurmuram. Yeri gələndə boğuram. Düşməni təsbihlə, dostu xəyanətlə. Sözün arxasından qaçan sənsən. Məni sən satmısan. Kişinin yanında baş kəsərlər. Bəs dostunun başını arxadan kəsənə nə deyərlər? Mən xain deyiləm. Göründü sənin kim olduğun. Göründü Fikrət. Niyə qaçırsan? Məni sən qaçırdırsan. Rəşada nə dediklərini məndən yaxşı bilirsən. İndiyəcəm mən heç kimə heç nə deməmişəm. Amma bundan sonra deyəcəm. Daha itirməli heç nəyim yoxdur. Sən də Kristinanı, Qadiri öldürdüyü boynuva alacaqsan. Qalibi ilə bu gecə içərdən çıxartmasan, sən də sabaha sağ qalmayacaqsan Fikrət. İndiyə qədər sənin yanında olduğum bəsdir. Bundan sonra qarşısın deyəm. Nədir? Hədəliyirsən məni? Yoxsa qarşında dayanan adamı tanımırsan? İndiyəcəm tanımamışam. Amma indi tanıdım. İndiyə qədər sənin xain olduğunu bilməmişəm. Sən mənim oğlumu öldürdün. Ailəmi dağıtdın. Sənə görə mənim qızımı qatırdılar. Hansın sayım? Sənə görə indi mənim oğlum orada yatır. Ağlımı başıma yıx. Əgər kiliyin çatırsa Fikrət. Düzünü deyim. Bu keys Kristinanın keysi deyil. Həmin keysdir bu. Həmin keysdir. Amma sən bilmirsən ki, o haradan necə gəlib mənim əlmə düşür. Sus, Fikrət, sus! Elə bilirsən ki, sənin tanışdıqlarına inanacağım. Yox. Bundan sonra mənə elədiklərinin hesabını verəcəksən. Səni içərdə çürütəcəm. Sən görəcəksən qarşında duran Bəhrəm kimdir. Bəsdir məni axmaq yerinə qoyduğun. Mənə etdiklərini, ailəmi dağıtdığını, var dövlətimi talan etdiyinə görə bunların hamısının hesabını ödəyəcəksən.
Ödeyeceksin. Ödeyeceğim. Terpemi. Ne olup? Galibi bırakıblar. Behram Akındov. Dur dindirme otağına. Sen de bunu bile bile polisten gizletmişsin ha? Yalan ifade vermişsin. Pisliğine kimdi? Çünkü o benim kardeşim. Onun yeri benim için ayrıdır. Onda sana kim vacibdir? Gid onun yanına, Hakan. Her şeyi yoluna ben koyacağım. Koy Galip içeriden çıksın. Kuraman kim olduğunu görecekler. Kadir'i kim öldürüp? Fikret. Galip. Bu benim oğlumdu. Galip. Neyin hepsi sana?